Son zamanlar cəsarətli fotoları ilə gündəmə gələn aktrisa Mələk Heydarova, Kamran Həsənlinin aparıcısı olduğu onda başladığı verilişində qonaq olub. Axşamazın məlumatına görə, verilişdə aparıcı ilə aktrisanın diyaloqu müzakirələrə səbəb olub. Mələk açıq-saçıq fotoları ilə bağlı suallara belə cavab verib. Şəkil çəkdirməyi çox sevirəm. Saysız fotosessiyalarım var. Fikirləşirəm ki, hər dəfə fərqli-fərqli obrazlarda şəkil çəkdirim. Fərqli geyimlər olsun, saç süzümləri olsun. İçimdən gələn hissəyidir. Mən həmin şəkillərlə insanların gözünü oxşayıramsa, keyflərini açıramsa, burada nə var? Onun bu sözlərinə Kamran sərt cavab verib. Həsənli orada psixoloji problem var. Siz psixoloqa müraciət etməlisiniz deyərək, Mələyi təhqir edib. Bu mənim istəyimdən irəli gələn bir şey. Necə deyim, mən fotosessiya, ümumiyyətlə, mən şəkil çəkdirməyi çox sevirəm. Mənim saysız qədər fotosessiyalarım var. Və fikirləşəm ki, hər dəfə fərqli-fərqli obrazlar da eləyim. Fərqli, nə bilim, geyimlərdə olsun, saç düzümləri olsun. Yəni, bu mənim içimdən gələn istəyidir. Onun adı, biz sizdə exhibitionism. Exhibitionism deyilir ona. Exhibitionism. İzah edin, mənədir. Siz bilmirsiniz, biz bilmirsiniz. Tamraçılar da bilmir onu. Şöbələdir, müstavlət svayə prelisti na pakas. Olsun, olsun. Yani, burada nə var? Əgər kimisə mən gözünü oxşayıramsa o şəkillərinə, kimisə keyfini açıramsa həmin gün, burada pis nə var? Mən o çatmır. Orada da psixoloji qüsur var. Siz hökmə psixoloqa çeyir. Siz, mən sizə deyim. Yəni, o mənim psixoloqa verdiyim qiymət deyil. Ümumiyyətlə, esbiyanistizm psixoloji... Mənim etdiyim hərəkətlər kiməsə ziyan edir. İnanırsan kişilərdə də var. Məsəl üçün deyim sizə. Məsələn, bir adam maşında gedir.